Situasiya tipli tapşırıqlar işləməkdə çətinlik çəkirsən, bunun asan yollarını axtarırsan, elə isə doğru videodasan. Bütün bu suallarına cavab tapmaq üçün video izahımıza keçsin. Gəldiniz. Bu videomuzda videonun başlığından da məlum olduğu kimi situasiya tapşırıqlarını işləməyin asan yollarını sizə izah edəcəm, bunu 4 addımda icra edəsik. Əvvəla, situasiya tapışırıqları nədir, nə deyil, bizim üçün niyə vacibdir? Bu sualımıza cavab axtaraq. Nəzərinizə çatırım ki, Dövlət İmtihan Mərkəzinin 2019-cu ildə etdiyi dəyişikliklərə əsasən artıq fənlər üzrə mətn tipli tapışırıqlardan istifadə olunmağa başladı və əsas fənlərdə 9 balla, köməkçi fənlərdə isə hər bir düzgün situasiya cavabı 6 balla qiymətləndirilir və bu da ümumilikdə 27 bala bərabərdir ki, bu da heç də kiçik bir rəqəm deyil. Gəlin, biz bunun asan yollarını öyrənək. Hansı ki, ilk öncə suallarla tanış oluruq. Baxın, bu ən önəmli və ən vacib məsələlərdən biridir. Bunu tək tarixdə yox, digər fənlərdə də tətbiq edə bilərsiniz. Niyə? Çünki biz əvvəla suallarla tanış olduqda artıq beynimiz fokuslanır ki, mətndə hansı məsələlərə diqqət yetirəsidir. Daha sonra açar sözləri qeyd edirik. Açar sözləri qeyd eləmək nə deməkdir? Yəni, əlimizdəki qələmlə nə edirik? Altından xətt çəkirik. Misal üçün, mənbədə bəhs olunan dövlətin xarici siyasətinə dair olan məsələləri ən az 2 cümlə ilə ifadə edin. Yəni, bu bir təxəyyül məhsulu idi əlbəttə ki. Və biz burada artıq nəyə fokuslanmış oluruq? Hansı ki, mənbədə deməli, xarici siyasətlə bağlı məsələni mən axtarıb tapmalıyam və tarixi biliyimlə də bunu əlavə edib orada qeyd eləməliyim. Daha sonra, şərtdəki məsələyə diqqət yetiririk. Yəni, bu nə deməkdir? Əvvəla şərtdə yazılır ki, mənbə əsasında fikrinizi ifadə edin. Bir də yazılır, tarixi bilik əsasında fikrinizi ifadə edin. Mənbə əsasında əgər deyirsə, biz mənbədə olan cümlələri olduğu kimi orada aşağıda qeyd eləmirik. Çünki bunu yoxlayan marker müəllim düzgün götürməyəcək. Mənbədəki cümlələri öz sözlərimizdən ifadə edib, biraz belə deyək, ona öz qatqımızı əlavə edib, onu dəyişdirib orada qeyd edirik. Deməli, burada nə yazaq? Öz sözlərimizi ifadə edirik. Öz sözlərinizi ifadə et. Daha sonra tarixi biliklərinizə əsasən yazın dedikdə isə, burada mütləq biz faktlara əsaslanmalıyıq. Yəni, faktlarla nə edirik? Məsələni qeyd edirik. Daha sonra digər bir məsələyə keçək, ən can alıcı məsələlərdən biri, hansı ki, ətraflı izah vermək lazımdır və fikir lakonik formada ifadə etmək olmaz. İmtihanda yüksək nəticə əldə etmək istəyirsən, elə isə bu elanı diqqətlə dinlə. 2-ci və 3-cü qruplarımız üçün sınaq qrupları fəaliyyət göstərir. 2015-2022-ci illərdə qəbul imtihanında istifadə olunmuş suallardan, Dövlət İmtihan Mərkəzinin həyata keçirdiyi sınaqlardan model test tapışırıqlarını işləməklə nəticəni ən az 22 düzgün cavaba çatdıra bilərsən. 055-403-37-53 nömrəsi ilə dərhal əlaqə saxla və ətraflı məlumat al. Qeyd edeyim ki, bizim suallarımızı yoxlayan marker müəllim bizi tanımır. Yəni, sənin orada yazdığın cavabları, sənin bilik səviyyən o şəxsə məlum deyil. Və bununla mən çox tez-tez rastlaşıram. Hansı ki, bizim hazırladığımız abituriyentlər də, şagirdlər də mətn tipli tapşırıqları işləyərkən orada qısa bir cavab yazır və soruşanda ki, niyə bunu belə qeyd edirəm? Sən deyir, müəllim, zaten siz bilirsiniz ki, mən bu mövzuya dair məlumatlıyam, siz mənə sual cavab eləyəndə hər zaman Səhvlər Dövlətinin tutalım ki, xarici siyasətinə dair Osmanlı ilə olan münasibətlərinə dair suallar verdikdə mən bunu ətraflı şəkildə yazıram. Orada da yazarsam sadəcə olaraq səbrim çatmadı, hövsələm çatmadı. Tipli cümlələrdən istifadə edirlər. Bu sizin əleyhinizədir. Niyə? Çünki indidən artıq imtahana çox qısa bir müddət qalıbdır. İndidən əlinizi alışdırmalısınız ki, mətn tipli tapşırıqların cavabını ətraflı yazmaq lazımdır. Faktlara dayanan məlumatlarla zənginləşdirmək lazımdır. Misal üçün, orada biz yazsaq ki, yazır ki, Səhvlər Dövlətin Osmanlı ilə xarici siyasətinə dair 2 nümunə yazın və yaxud da ki, 2 döyüşü qeyd edin 16-cı əsrin, belə deyək, 2-ci yarısına dair. Uşaq da yazır ki, Səhvi ilə Osmanlı münasibətləri yaxşı deyildi, pis idi. Əlbəttə ki, bu fikir öz-özlüyündə düzgün ola bilərik, bəli. Lakin biz burada qeyd eləməliyik ki, 16-cı əsrin 2-ci yarısında 1578-1590-cı illərdə Səhvi Osmanlı müharibəsinin 2-ci mərhələsi başladı. Çıldır və s. və ilaxır kimi döyüşlər baş verdi, döyüşün nəticələri oldu və s. və ilaxır. Belə cavab isə tam başqa bir cavabdır. Yəni, orada marker müəllim bizim situasiya tapışırıqlarımızı yoxlayarkən ona elə məlumat təqdim etməliyik ki, orada nəyə tam balımızı ala bilək. Daha sonra belə bir məsələ ilə də rastlaşmışıq, hansı ki,
Cavab kartına qeyd etməyi unudur bəzən abituriyentlər. Keçən il belə bir halla rastlaşmışdım mən. Hansı ki hazırladığımız abituriyentlərdən biri birinci şans imtihanında sual kitabçasına yazıbdı. Sonra deyir ki, deyir müəllim, unutdum orada cavab kartına qeyd eləməyi. Baxın, bu məsələlərə xüsusi diqqət yetirmək lazımdır. Dəyərli abituriyentlər, video izah sizə faydalı oldusa aşağıda çıxan abunə ol butonuna klikləyərək mənə dəstəyinizi bildirməyinizi istəyərdim sizdən. Qarşıdan gələn imtihanda uğurlar və bol şans arzu edirəm. Şans sizinlə olsun, imtihanda uğurlar arzu edirəm. Növbəti videolarda görüşənədək özünüzə yaxşı baxın, sağ olun, salamat qalın.